Hər vaxtınız xeyirli olsun, YouTube kanalının sevimli izləyiciləri. Mən bugün sizə son günlər bizə olan müraciətlərin əksər hissəsini təşkil edən uşaqlarda çox yayılmış qusma ishal problemlərindən danışacağım. Belə ki, daha çox uşaq yaşlarında virus infeksiyasından bağlı olan gastroenteritlər çox görürük. Bu viruslar rotavirus, adenovirus infeksiyalarıdır, hansı ki uşaqlarda qusma, qarında sancılar, ağrılar, ishal və hərarətin yüksəlməsi ilə gedir. Ən çox verilən suallardan biri ev şəraitində bu durumda ev şəraitində nə edə bilərəm olur. Təbii ki, çox qusan uşağa biz mədəsini çox yükləməmək şərti ilə çox yemək yedirməyə çalışmamalıyıq. Biraz mədəsinə dincilik verməliyik və belə uşaqların qida rasionunu mütləq yüngül tutmalıyıq. Yəni, asan həzm olunan, misal üçün, daha çox belə uşaqlara yumurta verdiklərini görürük ki, bu qətiyyən olmaz. Çünki yumurta çox çətin həzm olunan yemək olduğuna görə xəstə mədə bağırsağı yumurta ilə yükləmək düzgün deyil. Uşaqlara qatıq, süzmə, düyü həlimi, soyutma, kartof, suplar, tərəvəz supları kimi yüngül, çox asan həzm olunan yeməklər vermək olar və çox yükləməmək şərti ilə vermək lazımdır. Və qusan uşağın əgər qusma təkrarlanırsa və su daxil uşaq hər şey qusursa, bu halda su elektrolit itkisinin qarşısını almaq üçün uşağı mütləq və mütləq həkim müayinəsinə götürmək lazımdır. Qarnı gedən uşaqlara isə yenə də çoxlu maye vermək, əgər ana suyu yeyən uşaqsa çoxlu bol bol onu əmizdirmək və bir sıra probiotik dərmanlardan istifadə etmək ki, probiotiklərin istifadəsi uşaqlarda qusma, ishalın müddətini qısaltdığına görə istifadəsini tövsiyə edirik. Amma belə uşaqların ağırlaşıb su elektrolit itkisi ola biləcəyini vadi mütləq nəzərə almalıdır və mütləq belə uşaqlar həkim nəzarətinə götürülməlidir. Çünki uşaqlar arasında çox yaymış rotavirus infeksiyasında, hətta bütün dünyada ölümlə nəticələnən fəsadlar belə görülmüş olur. Ona görə bu uşaqlar mütləq həkim nəzarətində olmalıdır və ehtiyac olarsa da vena daxili infuziya ilə itirilmiş maye və elektrolitləri yerinə qoymaq lazımdır. Sağlam olun, kanalımıza abunə olun və növbəti daha maraqlı mövzularımızı izləməyə davam edin. Sağ olun.